Müstəqillik illərində böyük tərəqqi yolu keçmiş Respublikamız sosial həyatın ayrı-ayrı sahələrində ən müxtəlif uğurlar qazanıb. Bu baxımdan idmançılarımızın nailiyyətləri sonsuz fərəh və qürur hissi doğurur. İqtisadiyyatımızın ildən-ilə güclənməsi bu sahəni inkişaf etdirmək, uşaq və gəncləri idmana cəlb etmək və sağlam nəsil formalaşdırmaq üçün geniş imkanlar yaradır. Müstəqil Respublikamızda idmana diqqət, dövlət siyasətinin prioritetləri arasında ən mühüm yerlərdən birini tutur. Vaxtilə Ulu Öndər Heydər Əliyevin idman sahəsində müəyyənləşdirdiyi strateji vəzifələr bugün ölkə başçısı İlham Əliyevin rəhbərliyi ilə uğurla həyata keçirilir. O, Milli Olimpiya Komitəsinin prezidenti kimi bu sahəyə xüsusilə böyük əhəmiyyət verir. Məhz dövlətimizin liderinin göstərdiyi qayğı, habelə həyata keçirdiyi nəhəng layihələr sayəsində Azərbaycan dünya miqyasında idman ölkəsi kimi şöhrət qazanır. İdmançılarımız ən mötəbər yarışlarda yüksək nailiyyətləri əldə edir. Azərbaycan hər il yeni-yeni beynəlxalq turnirlərin təşkilatçısı kimi böyük nüfuz qazanır. Milli Olimpiya Komitəsinin yubileyi ilə əlaqədar tədbirlərin keçirilməsinə dair imzaladığı sərəncamda dövlət başçısının qeyd etdiyi kimi təşkilat ölkədə idmanın dinamik inkişafı, Olimpiya ideallarının bərqərar olması və təşviqi üçün məqsəd yönlü ardıcıl fəaliyyət göstərib. Ötən 30 il ərzində Azərbaycanın idman infrastrukturunun yenilənərək müasir standartlara cavab verən səviyyəyə çatdırılmasında, idmanın kütləviliyinin artırılmasında və sağlam həyat tərzinin təbliğində Milli Olimpiya Komitəsinin mühüm xidmətləri olub. Azərbaycan Milli Olimpiya Komitəsinin əsas fəaliyyəti, mən deyərdim ki, 1997-ci ildən başladı. Həmin il Cənab İlham Əliyev Milli Olimpiya Komitəsinin prezidenti seçildi və Azərbaycanda idman sahəsində böyük dəyişikliklər başladı, yeniləşmələr başladı və o gündən bugünə kimi çox böyük, fərəhli, uğurlu bir yol keçirmişdir. Bütün Olimpiya oyunlarında medallarımızın sayını artar-artar getmişik. Hətta 16-cı ildə bilirsiniz ki, 18 medal qazanaraq Azərbaycan öz rekordunu müəyyən etmişdi. Bu illər ərzində təkcə Azərbaycan İdman sahəsində, yəni yarışlarda qazanılan nəticələrlə deyil, həm də beynəlxalq olimpiya hərəkatında fəal iştirakı ilə fərqləndi. Bu illər ərzində Azərbaycanda bir çox böyük mötəbər turnirlər keçirildi, yarışlar keçirildi. Hələ 1997-ci ildə İlham Əliyev əvvəlcə Milli Olimpiya Komitəsinin, 6 il sonra isə Azərbaycan prezidenti seçiləndən etibarən ölkəmizin idman statusunu daha da möhkəmləndirmək naminə kompleks tədbirlər geniş vüsət aldı. Respublikamızı idman ölkəsinə çevirməyə qarşısına məqsəd qoyan dövlət başçısı ötən illər ərzində müasir infrastrukturun yaradılmasına nail oldu. Ayrı-ayrı bölgələrimizdə yeni idman qurğuları tikildi, yararsız vəziyyətdə olan köhnə təlim məşq bazaları təmir olundu və yenidən quruldu. Bütün bunlar Azərbaycan idmançılarının beynəlxalq yarışlarda, o cümlədən olimpiadalarda yüksək nailiyyətlər qazanmasına zəmin yaratdı. Respublikamızın sülh elçiləri yay olimpiya oyunlarında başlanan zəfər yolunu Sidney, Afina, Pekin, London, Rio de Janeiro və Tokyo şəhərlərində uğurla davam etdirdilər. Müqayisə üçün deyək ki, əgər keçmiş SSRİ tərkibində Azərbaycan 1952-1988-ci illərin olimpiadalarında üst-üstə 27 medal qazanmışdısa, müstəqillik dövründə 1992-2022-ci illərdə əldə olan mükafatların sayı artıq 53-ə çatıb. Atletlərimiz dünya komandaları arasında liderlər qrupuna doğru irəliyərək olimpiya hərəkatının ən fəal üzvləri kimi tanınıblar. İdmançıların maddi vəziyyətinin yaxşılaşdırılması, sosial təminatı, onların əməyinin qiymətləndirilməsi dövlətin diqqət mərkəzindədir. Bu 30 il ərzində bir çox uğurlara imza atmışdır. Bir çox, mən deyərdim ki, olimpiya çempionları, olimpiya mükafatçıları yetişdirmişdir. Və bildirmək istəyirəm ki, bu 30 illik dövr ərzində xatırlasaq, regionlarda fəaliyyət göstərən olimpiya kompleksləri doğrudan da bugün idmanın möhkəmlənməsində, idmanın inkişafında xidmətlər göstərir. Və 30 illik ərzində mən bildirmək istəyirəm ki, ən böyük uğurlarımız Azərbaycanın idman ölkəsi kimi dünyaya tanıtmaqdır və burada olimpiya komitəsinin, Milli Olimpiya Komitəsinin müstəsna xidmətləri vardır. Bugün Azərbaycan idmanı yüksəliş dövrünü yaşayır. Paytaxtımızda ən müasir tələblərə cavab verən Olimpiya stadionu, Bakı İdman Sarayı, Milli Gimnastika Arenası, Tenis Akademiyası, Su İdmanı Sarayı, İdman Konsert Kompleksi,
Demək olar, bütün bölgələrimizdə Olimpiya İdman kompleksləri fəaliyyət göstərir. Mingəçevirdə və Suqovuşanda avarçəkmə mərkəzləri, Qusarda Şahdağ, Qəbələdə Tufandağ qış-yay kompleksləri isə ölkəmizdə həm Olimpiya hərəkatının, həm də turizmin inkişafı üçün geniş üfüqlər açıb. Prezident İlham Əliyevlə yanaşı oyunların təşkilat komitəsinin sədri Mehriban xanım Əliyeva da müvafiq yarışların uğurla keçirilməsində müstəsna xidmət göstərdi. Ölkəmiz bu yarışlarda dünya idmanına yeni standartlar təqdim etdi. İdmançılarımızın Avropa oyunlarını 56 medalla ikinci, İslamiyadanı isə 162 mükafatla birinci yerdə başa vurması xalqımızın mübariz ruhunu, əzimkarlığını, bədən tərbiyəsi və idman ideallarına sadiqliyini nümayiş etdirdi. Bakıda Formula 1 Azərbaycan Grand Prix-si, habelə gimnastika, judo, boks, güləş, şahmat, taekwondo, voleybol, futbol, atletika, karate və bir çox başqa növlər üzrə ən mötəbər yarışlar, dünya və Avropa çempionatları ölkəmizin Olimpiya hərəkatına verdiyi misilsiz töhfələr kimi qiymətləndirilir. Bu yarışlarda qazanılan qələbələr ölkə başçısı İlham Əliyevin qeyd etdiyi kimi idmançılarımızın vətən məhəbbətinin, oğul və qızlarımızın fədakarlığının bariz nümunəsidir. Onların hamısı vahid bir ailə kimi qələbəyə can atdı. Gücümüz birliyimizdədir, devizi ilə bir-birlərinə mənəvi dayaq olaraq zirvələr fəth etdi, bayrağımızı ucaltdı. Prezident İlham Əliyev Respublikamızda idmanın inkişafını bir reallıq kimi qiymətləndirir, onun çox güclü potensialın olduğunu vurğuluyor. Məhz belə bir reallıqdan irəli gələn tələblərə uyğun olaraq, ölkəmizdə hər bir gəncin, hər bir uşağın idmanla məşğul olması üçün yeni layihələr hazırlanır. Çünki sağlam gənclik millətin və xalqın sağlam gələcəyi deməkdir. 30 illik yubileyini qeyd edən Milli Olimpiya Komitəsi belə bir məramlı irəliyir, idmançılarımızı və atletlərimizi qələbələrə doğru aparır.